Arifə xanımın əməliyyatının 3 ay tamam olubdur. 3 ayda mən istəmə əməliyyat eləmişik. 99 kilo çəkinlə əməliyyata girmişdik və 3 ay ərzində 22 kilo çək atmışıq. Baxaq bir dənə tərəzidə. Bu son nəticəmiz deyil. Biz hələ 78. 78. Bu hələ son nəticəmiz deyil. Biz daha 20 kiloda çək itirəcəyik. Əməliyyatımın 3 ay tamam olub. 3 ay içində 22, hətta 23 kilo deyərdim, çəki vermişəm. Çox razıyam. Kəşki daha əvvəl eləyərdim. Heç bir tərəddüd etməmək lazım olduğundan əmin oldum, hətta deyə bilərəm. Çox razıyam. Heç bir problem yoxdur. Hətta doktor dedi ki, ola bilməz heç bir problem olmasın. Çox-çox razıyam. Əməliyyat düşünənlər mütləq eləsinlər.